bütün normal ölkələrdə məhkəmə ədalət qəbul edir. Bizim kimi avtoritar ölkələrdə məhkəmə Əliyev rejiminin cəza aparatına çıxır. Biz bunu bu məhkəmədə də görürük, dünənki məhkəmədə də görürük. On illər boyu iştirak elədiyimiz məhkəmələrin hamısında adamdan soruşarlar ki, ay məhkəmə, ay prokuror, sən həqiqətin aşkarlanmasında maraqlısansa, niyə bu işlə bağlı olan adamlar barədə haqların açılmasında maraqlı deyilsən? Məsələn, birinin Əli bəy dedi ki, hər bir işdə iştirakçını xarakterizə edən bütün əlamətlər ortada olmalıdır. Əli bəy birindir, Tofiq Tale Bağırzadə ilə bağlı. Amma iş təkcə bundan bitmir axır. Digər işlərdə də, məsələn, mətbuatda gedib, mətbuat reketçiliyi ilə bağlı adam cinayətə cəlb olunubdur, həbs olunubdur, nə bilim, MTN ilə əməkdaşlıq eləyibdir, MTN işçilərinin məhkəməsində bütün bu faktlar aşkarlanıbdır. Və bu günləri vəkil Aqil Lahız digər maraqlı məsələyə toxundu. Məsələn, məlum oldu ki, zərər çəkənin şəxsi telefonundan başqa ayrı bir telefon vasitəsilə də və bir sıra işlərdə hal şahidi kim keçir, ondan sonra nə bilim, kimlərinsə polisə iş düzəldən kimi deməli, adlarla fəaliyyət göstəribdir. İndi, əgər siz işin açılmasını istəyirsinizsə, bunu müəyyənləşdirin, bunu araşdırın ki, belə bir şey var, yoxdur. Niyə dislokasiyanın izlənilməsində və bununla bağlı məhkəmə sorğusu verməsində prokuror etiraz edir? Prokuror bir qayda olaraq, biz hələ bəyənmədiyimiz Sovet devrindən bugünə qədər həmişə prokuror haqqında nə isə yazanda qanun keşikçisi yazırdılar. Hətta o məşhur kino da var da, mehman kinosu. Qanun naminə kinosu olubdu. Və o ki, qaldı Tofiq bəyə, bəlkə də, bilməyəm, hətta mən hesab eləyirəm, mən Tofiq bəy Nigardan da qabaq tanıyıram. Yəni, hələ Nigar anadan olmamışdı, mən Tofiq bəyi tanıyırdım. Yəni, adam böyük bir qəhrəmanlıq yolu keçmiş adamdır. Və belə işin qəribəliyi ondadır ki, Tofiq bəyi o məsələnin üstündə ittiham edirlər ki, Tofiq bəy 10 ildən çoxdur ki, bu məsələyə qarşı mübarizə aparır. Açsınlar, öyrənsinlər, nə bilim, WhatsApp yazışmaları, qrup yazışmaları, ondan sonra telefon danışıqları açsınlar, təhqiq eləsinlər. Yəni, və yaxud Facebookda yazdıqların araşdırsınlar, görsünlər ki, Tofiq bəy bütün həyatı boyu saxta immiqrasiya sənədlərinin düzəldilməsinə etiraz edirdi. Buna qarşı mübarizə aparıbdı, mövqe qoyubdu buna qarşı, deməli, öz yazılarında. Və tam məsuliyyətlə deyə bilərəm ki, Tofiq bəy bu ölkənin ən doğru dürüst adamlarından biridir. Və bu günləri oğruları yox, doğruları tuturlar. Və təəssüflər olsun ki, tuturlar deyəndə ki, burada ilə oğrular o tutan rolunda çıxır. Və istər Tofiq bəy olsun, istər digər siyasi məhbuslar olsun, bu siyasi işlərin hamısı başdan ayağa saxtadır. Bilirsən, ssenari kino sənətində bir maraqlı dəyərləndirmə var. Ssenarini biri yazır, onu rejissor çəkir. Rejissor çəkəndə ssenarinin çox yerlərini dəyişir. Bu günləri polisin hazırladığı ssenari saxta çıxıbdır və başdan ayağa saxta çıxıbdır. O qədər boşluqlar var, o qədər
deyək ki, saxta, böhtan, şərləmə momentləri var. Bunlar bilirsən necədir? Sanki belə Hollywood adında səhnəsində oturublar və kompüterlə idarə eləyirlər zadı. Bu ssenarini kompüterlə idarə eləyirlər. Bir Abdullah Cəlili var müstəntiq, ağılına gələni yazıb ora. Tofiq bəyin adından da, Maya xanımın adından da ağılına gələni yazıb ora. Məsələn, söhbət 60 min puldan söhbət gedir. Çağrı müstəntiqdən soruşulurlar ki, yaxşı, sən bunun 7 minin tapdın. Bunun qalan 53 minin tapılması üçün niyə bir hərəkət eləmədin? Çünki adam nə qoyub, onu götürür. Bilir ki, bundan başqa evdə pul yoxdur. Sən o vaxtı ilə Molla İbrahim Xəlil kimyagər misi gümüşə çevirirdi. Bunlar evdən dollar tapıblar. Amma bunu avroşuna format edirlər. Bundan çağırıb soruşan yoxdur. Məsələn, prokuror soruşmur ki, kişi, sənin aktunda bu dollar gedir. Və Maya xanım da bunu gözü ilə görüb. Etiraz da eləyibdir burada. Necə oldu bu avroya çevirildi? Ona görə bu işlərin bunları sorğuya çəkən ona görə yoxdur ki, o rəhmətlik Məhəmməd Füzulunun bir yanaşması var. Hökm onun hökmü, fərman onun fərmanıdır. Qalan prokuror da, müstəntiq də, nə bilim, hakim də, yəni bu işdə kimlər varsa, onlara nə deyiblər, onlar da onu yerinə yetirirlər. Yəni burada bir azad məhkəmə zad yoxdur ki, deyəsən ki, adam dirəksin həqiqətin ortaya çıxması üçün öz peşə keyfiyyətlərin ortaya qoysun. Biz bütün siyasi məhbuslara azadlıq tələb edirik. Tofiq Yaqublu başda olmaqla, öndə olmaqla biz azadlıq tələb edirik. Tofiq Yaqublu həmişə sözünü deyən adam olubdur. Ona qarşı bu məhkəmə prosesi onu susdurmaq üçün həyata keçirilən repressiyadır. Milli Şuraya qarşı törədilən repressiyadır. Sağ olun. Sağ olun. Bugünkü məhkəmə prosesi zəkkillərin məhkəməyə vəsadət verməsində başlayır. Hansı ki, son keçən məhkəmə hakim Elnur Nuriyev, mənim və Seymur Həzinin ümumiyyətlə bütün məhkəmə prosesi sonuna qədər bu məhkəmə prosesinin iştirakımızla bağlı verdiyi qərar ki, biz iştirak eləməyəcəyik və ilk məhkəmə ondan başlayır. Vəkillər bununla bağlı vəsadət verir və hakim bizim iştirakımızı təmin edir və biz də gördüyünüz kimi məhkəmə zalında olduq və məhkəmə prosesində iştirak elədik. Yenə bir daha onu deyirəm ki, bu məhkəmə prosesində hakimlər, dövlət ittihamçısı və digər üzrə duranlar hamısı hakimiyyəti tərsil edir. Hamısı eyni mövqədədir. Baxmayaraq ki, hamısının vəzifəsi fərqlidir. Hamısı eyni mövqədən çıxış edirlər. Məsəl üçün, işin absurdluğuna baxın ki, Tofiq Yaqubun üzünə dururlar ki, Tofiq Yaqubu güya dələduzluq yolundan ki, Elşən Hüseynovun 25 min avro və 10 min manatını ələ keçirib və bununla bağlı ssenari qurublar. Tofiq Yaqublu bütün faktları ortaya qoydu. Demirsiniz ki, gör mənə Eldur Məmmədov pul verib. Mənim bax WhatsApp danışıqlarım, Messenger danışıqlarım Eldur Məmmədova. Qoymuşuq ortalığa, baxsın. Zənglərim qoymuşuq ortalığa, baxsın. Ancaq bu məhkəmə prosesində Elşən Hüseynovla bağlı heç bir şey yoxdur. Bu adam dindirilib, nə dindirilmə vaxtı qeyd olunur. Güya bu adam 102-yə zəng elib şikayət verir. Nə bu 102-yə hardan zəng elib, nə vaxt zəng elib? Yəni də o ksenon sözlər olur, havadan alınmış sözlər. Nə ilə olan dəmi ksenon. Bax, bu cinayət işidir, sırf bu qəbildən olan bir cinayət işidir. Yəni deyirlər, ortaya bir şey, bir fakt, bir sübut qoya bilmirlər ki, bəs qarşı tərəf də sübut eləsin daha. Məsələn, Elşən Hüseynov zərər çəkən 2 həftədə adam ortalıqda yoxdur. Adamın 25 min avrosu gedib, 10 min manatı gedib, zərər çəkəndir və əvvəlki məhkəmələrdə özünü öldürürdü ki, mənim pulumu verin, mənim pulumu... Nə oldu, ay qardaş, ifadə verəndən sonra pul məsələsi yaddan çıxdı. Gəl məhkəmənin qabağına da, necə gəlib mən bu məhkəmənin qabağında müsahibə verirəm, özümü öldürürəm ki, mənim atam günahsızdır, mənim atam 4-cü dəfədə şərləri təhsil olunur. Gəl pulunu tələb elə. Onu məhkəmə zalında mən ona demişəm. Yəni, nə problem var? Gəl məhkəmə önündə mənim yanımda dur denən ki, bax, Tofiq Yaqulu məndən bu qədər pul istədi, məni göndərirdi və mən də bu qədər pulu bu zorluqla, bu çətinliklə tapıb vermişəm. İndi də adam mənim pulumu vermir. Gəl denən da, deyirək, adımı sənə qoyaram, səni də yana qoyaram. Bu deyək ki, bu situasiya mənzərə ondan ibarətdir. Hakim demək, vəkillər bugün vəsadət verirlər. Demək, müstəntiq,
o qədər düzmə qoşmanı, o qədər belə düzü qoşduğu cinayət üçün o qədər üzünə gözünə bulaşdırıb ki, demək adam güya dekabrın 8-i Tofiq Yağlıya pul verir və bütün anten dairələr dekabrın 9-una qədərdir. Elnur Məmmədov tutulub dekabrın 11-inə qədər, Tofiq Yağlı tutulub dekabrın 14-ü tutulub. Hani bu vaxta qədər olan dislokasiya? Göstərin də, göstərin Elşən Hüseynov harada olub, göstərin Elşən Hüseynovun əsl nömrəsi hansıdır. Bu adamların ikisinin də istindaqa təqdim etdiyi nömrələri nə Elnur Məmmədovun, nə deyir ki, heç bir öz nömrələri deyil. O, saxta bir dəfəlik nömrələr olur. Həmin nömrələri təqdim ediblər. Elə bilirlər ki, biz də boş oturub, biz də araşdırmışıq. Və mən zaman-zaman paylaşıram bu Elşən Hüseynovun get kontakta adı necə çıxır. Bu adam polisdə şahid kimi çıxır, polisdə iş düzəldən çıxır. Bu adam polisin ştatlı üzə duranıdır. İndi necə olur? Müstəndik Abdullah Cəlilin istintaq materialında yazıb ki, güya Tofiq Yağubunu həbsə onun əsaslandırır ki, Tofiq Yağubu güya istintaqa səmimi ifadə vermədiyinə görə həbs olur. Amma bu üzə duranlar Elşən Hüseynov və Elnur Məmmədov o qədər təmiz, saf, dür adamlardır ki, bunların ifadələri o qədər səmimi olub. Gələ onların ki, deyilən kimi qəbul. Amma Tofiq Yağubunun məhkəmə ifadəsi, istintaqa ifadəsi səmimi olmur. Anam evdən qoyduqları pulu götürürlər və bununla bağlı müstəndik Abdullah Cəli hərçənd ilkində mən ondan soruşanda danırdı ki, mən o evə getməmişəm. Sonradan məlum olub ki, özü şəxsən özü rəhbərlik eləyib o əməliyyata. Anam o protokola imza çəkməyib, bu adam əsaslandırır ki, Maya xanım niyə o protokola əyəcək? Çünki o, o pullar bizim imiş. Anam da o protokola qol çəkməkdən imtina edib. Bu qədər həyatsızlıq, bu qədər rəzillik olar mı? Gəlsin çıxsınlar da. Əminəm ki, Tofiq Yağubulu, bax bugün vəkillər vasitəsində vəsadət verdilər ki, dekabrın 14-dünə, 15-inə qədər olan Elşən Hüseynovun dislokasiyasını ortalığa qoysunlar. Əsl nömrəsini ortalığa qoysun ki, bu adam həmin vaxtlar haradaydı, pul verən vaxtlar harada olub. Mən bununla bağlı Facebookda paylaşmam. Elnur Məmmədov, güya Elşən Hüseynovla 8 dekabr saat 16 radərində gənclikdə Gold marketin qabağında görüşüblər, amma həmin vaxtın dislokasiyasına görə Elnur Məmmədovun Mehdiabad qəsəbəsində, Fatmiyə qəsəbəsində. Fatmiyə qəsəbəsi hara, gənclik metrosunun yanı harada? Yəni uyğunsuzluq, o qədər absurd şeylər var ki. İndi dövlət ittihamçısı da vəkillərin o vəsadət verdiyi vəsadətə, Elşən Hüseynovun dislokasiyasının çıxarılmasıyla bağlı vəkillərin verdiyi vəsadə o dəqiqə etiraz elədi. Çünki bilir ki, o açılsa bütün paxırlar üzə çıxacaq. Bütün onların etdikləri, yazdıqları bu qədər ssenari hamısı başdan ayağa alt-üst olacaq. Ona görə də maraqlı deyilər. Və hakim dedi ki, malalamaq üçün müvəqqəti təxirə salırıq. Əminəm ki, o dislokasiya olunmayacaq. O Elşən Hüseynovun bağında o soru gedilməyəcək. Necə ki, hakim vəkil Elnur Məmmədovun şəxs kimi xarakterizə eləmək üçün deyəndə ki, bu adam vaxtilə MTN-də üzə duran olub, oranın ştatlı işçisi olub. Hakim elini onlayıb, o dəqiq reaksiya verdi ki, onun bu məsələyə adiyyəti yoxdur, onun bu məsələyə adiyyəti yoxdur. Necə adiyyəti yoxdur? Adam qatılırsa gələcəyəmə görə həbs olunur, üzə durur, bu belə sertifikatlı bu adam cinayətkardır. İndi adam hakim deyir ki, yox, onun məsələyə adiyyəti yoxdur. Tofiq Yağubunun isə bütün bu cinayətlərə adiyyəti var imiş, bizim xəbərimiz yox imiş. Növbəti proses 27 sentyabr saat 16:30-a təyin olunub. Əminəm ki, bugün gördüyümüz absurdlar yenə davam edəcək. Amma bugün Tofiq Yağubunun ifadəsini verdik vardı. Növbəti mərhələdə isə bizim Tofiq Yağubunun şahidləri bildiriləcək. İndi görək çağıracaqlar.